Allah bərəkət versin qardaş. Allah köməyin olsun. Bu neçə keçirdin, nətərdir? Bir dənə ətraflı məlumat ver. Bu 85 baş keçirir qardaş. 85. Bəli. Ana balada yəni ayağı yeri. Ayağı yeriyən 85 dənədir. Hə, onun hardasa 60-ı, 58-i ana keçidir. Ana keçidir. Hə. 60 dənəsi ana keçidir. Hə, Yerdə qalır belə 25 dənəsi 25 qalır da yerdə, hə. hə, bir Bunlar da ki o saydadır da, bala sayındadır deyək. Hamısı qardaş. Mən ayağı yeriyən satıram. Ayağı yeriyən, ayağı yeriyən. Hə. Buyur qadanam, bunun neçəsi yaşlıdır, neçəsi nətərdir? Bir dənə ətraflı məlumat ver. İçində yaşlısı yoxdur. İndi bir iki dənəsi olarsa onu da lap çıxarda bilərik. Bir iki dənəsi olsa yaşlı çıxarda bilərlər. Bir iki dənə də bax belə xırda çəpişim var. Bir 5, 3 dənə, 4 dənə belə də. Allah verək. Bunlar neçədən desin qaqa? Bunlar 130 manatdan qardaş. 130 manatdan. Bəli. 230, 130. Yox, 130 manatdan. Maşallah olsun, yoxsa münasib qiymət deyirsən. Hə, yəni satacağım o deyir. 130 manat. Hə, alacağım da yəni. Elə bil belə deyək də, o bala sayda olmaq şərti ilə 85 keçini 130 manatdan deyirsən verərəm. Bəli, Bala də bunu çox elə deyir bax belə yekə kəsməli çəpişlər. İçində kəsməli çəpişləri Deyir çoxdur. bax onun özü çəpişdi. Onun özü o 60-ın içində deyil də. Yox, yox, O hamısı o 25 25-in içindədir də. 25-in içində. 25-in içindədir. Bildim qaqa, bildim nə deyirsən. 60 dənə iri keçidir, ana keçi. Keçidi, ana keçidi. Allah bərəkət versin. Bir yerdən də deyirsən 130 manatdan verərəm. Hə, yəni 130 manatdan. verərəm. İnşallah tez zamanda satılar bu keçinin. Allah Qiyməti münasibdir. Hə, yəni Alan qardaşlardan baxsın. Bu gün də aprelin neçəsidir, hə? 22-si. 22-si aprel. 22-si aprel belə keçilər çıxdı satdığa. Qiymət də 130 manat.